Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat Maçlığa yolunda Araz Market'ə 500 metr məsafədə yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa video sonuna dək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 3 sot torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. Yerdən 5 taş kürsülü və qoşadaşdır. Ətraf tam yaşayışdır. Sağ və sol tərəfdən evin arxasına keçid mümkündür. Həyətə bir neçə maşın rahatlıqla daxil olur. Ağac və gül əkmək üçün yerdə saxlanılır. Qiyməti 57 min manat. Real alıcı yendirim mümkündür. Daxil olan evə. Bura evin dəhlizi. Pol laminatdır. Dəhlizdən otaqlara paylanılır. Sağ tərəfdə mətbəx yerləşir. Pəncərə səhətə baxır. Dəhlizdən solda qonaq otağı. 4-dən 6-ya bir otaq. Və dəhlizdən sağ tərəfdə isə ikinci yataq otağı yerləşir. Burada hamam və sanitar qovşaq ikisi birlikdə. Qiymət 57 min manat. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat Məştağı yolunda Araz Market'ə yaxın məsafədə 3 sot torpaq sahəsində 3 otaq həyət evi satılır. Kürsülü və qoşadaşdır. Ətraf tam yaşayışdır. Qiymət 57 min manat. Real alıcı yendirim mümkündür. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.